بسم الله الرحمن الرحيم. قدمت القواعد الأربع ذكر فيها المؤلف رحمه الله تعالى الدعاء للطالب والقارئ. Müqəddiməsində 4 kitab 4 qayda kitabının müqəddiməsində müəllif Allah ona rəhmət eləsin, həm elm tələbəsi üçün, həm o kitabı oxuyan üçün dua edir. Və dəa lək bi an takuna min awliya illah. Sənin üçün dua edir ki, Allah səni Allah dostlarına eləsin. Men hum awliya Allah subhanahu. Allah dostları kimlərdir? Allazina zekerhum Allah subhanahu wa ta'ala fi qawlihi ala inna awliya Allah. Men hum? Qala allazina amanu wa kanu yattaqun. Yəni cəmə'u beyn al-iman wat-taqwa. O Allah dostları o insanlardır ki, Allah Azze ve Celle onları Quran-ı Kerimdə zikr edib. O insanlar ki, iman gətirib və Allahdan qorxanlardır. Yəni imanla təqvanı eyni zamanda cəm etmiş insanlar sayılır. Nəam, insan, rəcul minən-nas, yanam beynəl-qubur. Və məsələn, ola bilsin hər hansı bir insan qəbirlərin arasında yatır. Yəşrəbəl-xumum. Məsələn, içki içir. La yəti bit-ta'at, la yəti bis-salah və la bis-siyam və la bi-ay ta'a min at-ta'at. Hər hansı bir ibadəti, hər hansı bir əməl etmir. Heç bir əməl sahibi deyil, namaz qılmır, oruç tutmur, heç bir əməl sahibi deyil. Yəti bil-ma'asi. Və günahları yerinə yetirir. Günahları. La yətəhhər, la yəğtəsil, la yətəvəzzə. Nə dəstəmaz almır, nə qusul almır, heç vaxt yəni təmizlikdən həmişə uzaqdır. Hada vəli vallahi la şəkkə fi vəlayəti. O olmağına vəlidir, o dostdur. Onun dostluğundan şək yoxdur. Min awliya'ş-şeytan. Amma bu şeytanın dostlarındandır. La bud an nufarriq kel furqan, kama nufarriq bayna as-sama'i wal-ard, la bud an nufarriq bayna awliya'r-rahman, nasallahu ec'alni yakum minhum, wa awliya'ş-şeytan na'udhu billahi an nakum minhum. Mütləq biz bilməliyik ki, Allah dostları kimdir, şeytanın dostları kimdir. Yəni onlar arasında yerlə göy qədər fərq var. Allah yəni Allah dostları bəllidir kimlərdir ki, Allahdan istəyir. Biz onlardan eləsin və şeytanın dostları da bəllidir ki, kimlərdir. نعم ولهذا لابد ان نحقق الايمان ونحقق التقوى حتى نكون من اولياء الله سبحانه وتعالى نسال الله من فضله والله اعلم. Ona görə biz mütləq imanı və təqvanı yerinə yetirməliyik ki, biz Allah azza və cəllə dost Allahın dostlarından olaq. Allah düzünü Allah bilir.